Klim. Yarışa qatılan Azərbaycan yığma komandası müxtəlif yaş kateqoriyalarında ümumilikdə 21 medal kazanıb. Azərbaycanlı kickboksçular Dünya Panavəskar Kickboksing Asosiasiyasının Dünya Şempionatına katılıblar. Kickboksingin WPKA versiyası üzrə keçirilən çempionatda 41 nəfərlik nümayəndə heyəti ilə qatılan olan Azərbaycan 21 medal kazanıb. Komandanın yüksək nəticə göstərməyinin səbəbi bizim Kickboksing Federasiyasının prezidenti Adil Əliyevin idmançıları yaratdığı şəraitə görədir. İdmançılarımız yüksək səviyyədə hazırlaşdı. Azərbaycan 14 qızıl, 4 gümüş və 3 birinci medala sahib çıxıb. Çempionlardan biri Musa Abdullayev isə yerli idmançı ilə döyüşdə həm də hakimlərə qalib gəlməli olub. Mən Yunan rəqibimi nokdaun vəziyyətinə saldım. Hətta az qaldı nokaut olsun. Yəni nokauta salmaq olardı. Çalışdılar onu ayaqda saxlasınlar hakimlər və digər. Mən onu o qədər yəni çətin vəziyyətdə saldım ki, artıq o döyüşə bilmədi. Onu edə artıq onlar gördülər ki, çıxmaq və geri idmança verə bilmədilər. Komanda üzvlərini qarşıda Avropa çempionatı gözləyir. Elə mənim sizə təqdim edəcəklərim bu.